5 il əvvəl Nail Naiboğlu'nun qonağı olmuşdum. Bugün yenidən qonağıyam. Bilmirəm nə suallar verəcək. Heç vaxt məndən müsahibə götürənlərə suallar əvvəlcədən göndərin demirəm. İndi də heç bir şey demədim. Çalışacağım, səmimi olun. Mən hazıram. Niyə görə bugün hamı nədənsə narazıdır? Hamının nədənsə narazı olmaması üçün təbii ki, çox böyük şərtlər lazımdır. İnsanlar çox xəyal qurur, insanlar çox arzu tutur ürəyində, gələcəyə yönəlik stratejilər planlayır. Çox təəssüf ki, böyük əksəriyyət onu gerçəkləşdirə bilmir. Gerçəkləşdirə bilməməyinin də nədənləri var. Həm sosial sahədə, həm iqtisadi sahədə, həm münasibətlər sistemində olan problemlər insanları özünü gerçəkləşdirməyə imkan vermir. İnsanlar özünü gerçəkləşdirə bilməyəndə çox şeydən narazı olur. Bəs biz nə etməliyik ki, narazı olmayaq? Bizim narazı olmamağımız üçün təkcə bizdən asılı şərtlər deyil. Bizdən asılı şərtlərdən daha vacib elementlər var. Bu da idarə etmədir. İdarə edənlər insanları deyil, insanların maraqlarını idarə etməyi düşünməlidirlər. Çox təəssüflər ki, bizdə insanları idarə etməyə daha çox meyl edirlər və insanlar da həmişə idarə olmaq istəmirlər. Maraqlar idarə olunanda o daim olur. O maraqların arxasınca düşür insanlar, onların da maraqlarını yönləndirirlər. Bu və ya digər şəkildə təmin olunur onların maraqları və beləcə insanlar yavaş-yavaş öz həyatlarından məmnun qalırlar.